Xatırladım ki, əziz izləyicilər, elektronika mağazasındayıq. Sədrəyə Ticaret Mərkəzi 9-cu sıranın girişi. Sədrəyə Ticaret Mərkəzindəyik, elektronika mağazasındayıq. Bu da WhatsApp nömrəsidir burada. Mən yenə də video çəkəcəm, yəni hansısa məhsulun qiyməti qaranlıq qalsa, yəni bu nömrənin WhatsApp-ına siz göstərib ata bilərsiniz. Qiymət. Kolonka, bunlar hamısı Fendlanın orijinal versiyalarıdır. Hindistan brendili, manufaktura Çinlədir, Çindən gəlir hazırda Azərbaycana. O modelin qiyməti 350 manatdır. Onların səs gücləri 135 wattdır, 5.1 sistemdir. Bluetooth var, flaş kart dəstəkləyir, AUX dəstəkləyir, radiosu var, pulti var uzaqdan dərdəmək üçün. İşıqların rəngi dəyişdirilə bilir telefonlar application vasitəsilə. O da həmin firmanın nisbətən daha sadə versiyasıdır. Onlarda eyni funksiyalar var, sadəcə watt gücü biraz aşağıdır, 40 watt doların gücü. Yəni eyni funksiyalar həmin modeldə də var. Eyni formada bunlar da 54 wattdır. Display də var üzərində, orada hansı rejimdə olduğunu, radio kanalının hansında olduğunu görmək olar. Yəni eyni funksiyalara sahibdir, 54 watt onun gücü. Onun yan tərəfində də başqa bir modeli var. Onlar da eyni funksiyaları daşıyır, 56 wattdır səs gücü. Sonra belə bir model var. Birinci baxdığımız modellə eynidir görünüş olaraq. Sadəcə bunlar 2.1 sistemdir və onlarda olan bəzi funksiyalar bunlarda yoxdur. Funksiyalar deyəndə səs gücləri sadəcə fərqlidir. Məsəl üçün 70 watt onun səs gücü. Bunlar yeni modellərdir, eyni firmanın başqa bir modeldir. 2022 model istehsal oldu bunlar. Deməli bu modellərdə Bluetooth var, optik giriş var, ondan sonra USB dəstəkləyir. Pulti var uzaqdan dəyərləmək üçün, sifətə muzika var, yəni mahnının ritminə uyğun işıqların rəngi dəyişə bilir. Radiosu var, onlarda belə deyim, həm də ki 2 dənə subwoofer var, biri altındadır, biri ön tərəfində. Onların da qiymətləri 210 manatdır. Ona oxşar başqa bir model də var, həmin modelin 2.1 sistem, 4.1 sistem olan versiyasıdır. Onların qiymətləri 260 manatdır. Bu eyni sistemdir bu. Var. O modellərdə Bluetooth var, USB dəstəkləyir, AUX var, pulti var uzaqdan dərdəmək üçün, 2.1 sistemidir. Onların qiymətləri də 75 manatdır. Orijinal model. Bəli, bəli, orijinal versiyadır. Fendlanın orijinal modelləri damısa. Sonra onun düz yanında da var başqa bir model. Biz birinci... Onlar T400X modelidir Fendlanın. O da eyni formada orijinal versiyadır. Onların səs gücləri 100 wattdır. Qiymətləri də 300 manatdır. Plus onlardan məsəl üçün 2.1 sistemi bu formada böyükdür, yəni televizorlar üçün nəzərdə tutulan bir şeydir bu. Kompüter, televizor qoşula bilir, eyni funksiyalar onda da var. Bluetooth-dur, USB-dir, pult var uzaqdan dərdəmək üçün, radiosu var. Bu subwooferdən olan versiyadır, yəni bir subwooferdir, bir soundboard, ikili sistemdir. Bunlar hər ikisi bir-birinə kabelsiz qoşulur. Plus bu modellərdə optikal kauksial girişlər var. Bunlarda Bluetooth var, ondan sonra USB dəstəkləyir, pultla idarə var. Sağ tərəfdəki model, o da eyni firmanın modelidir. Onlarda da eyni funksiyalar var, plus onlarda batareya da var. Yəni ki, hər hansı bir yerə aparıb istifadə edilmək olur başqa bir yerdə də. Yəni ancaq birbaşa 220 voltdan işləmir. Onun yanındakı modeldə ikili sistemdir. Onların da adları T35X modelidir, Fendi adları. Onların qiymətləri 270 manatdır. Biz yüksək səs keyfiyyətinə malik olan modeldir. 40 wattlı səs gücü. O T60X modelidir. T60X T35-ə oxşar modeldir. Sadəcə watt biraz yüksək dolardır. 120 watt dolarının səs gücü. Qiymətləri də 250 manatdır. Bu da Fendlanın T88X modelidir. Yəni Fendlanın ən güclü modellərindən biri də bu. 300 wattdır bunun səs gücü. Eyni funksiyalar bunda da var, hətta bunlarda HDMI girişləri də var, optikal, koaksial girişləri var, mikrofon girişləri var. Özlərinin üstündə kabelsiz mikrofon gəlir bir ədəd. Bunların da qiymətləri 750 manatdır. Amma çox güclü sistemdir. Onlar da Fendlanın T200X modelləridir. Səs gücləri 80 wattdır. Onlarda Bluetooth-dur, USB-dir, radio var, pultla idarə var, uzaqdan idarə, AUX var. Plus onların yanındakı səs dinamikləri soundbar kimi də bir-birinə birləşə bilir. Yəni tək dinamik halında da istifadə eləmək olur. İkili dinamik kimi də istifadə eləmək olur. Onların qiymətləri də 230 manatdır. Bunlar adi personal kompüterlər üçün, notebooklar üçün, belə modellərə qoşulmaq üçün nəzərdə tutulan modellərdir.
Onların qiymətləri də 12 manatdan başlayır, 25 manata qədər dəyişir qiymətləri. Səs gücünə görə qiymət dəyişir, modelə görə qiymət dəyişir. Bunlar da keyfiyyətli modellərdir. Hamısının üstündə regulyator var, səs regulyatorları AUX-dan qoşulur. USB ilə də elektrik götürür. Onun qiyməti 20 manatdır. O bu 300 manatdır. Bunlar da Bluetooth speakerlərdir. Bunları da radio yoxdur sadəcə olaraq. USB dəstəkləyir, Bluetooth dəstəkləyir, Bluetooth dəstəkləyir. Bəzi modellərində AUX-da dəstəkləyir. Onların qiymətləri də başlayır 12 manatdan 20 manata qədər var qiymətləri. Yəni qiymətləri dəyişir. Hər cür keyfiyyətdə, hər cür qiymətdə var. Sular şeydir də bu... Deməli, bu kameraların da qiymətləri 45 manatdır. Suyun 30 metr altına qədər bunlar çəkiliş apara bilirlər. Mikrokart dəstəkləyir. Təxminən yarım saatda zaryadka saxlayır. Onlar 8 manatdır. Radio var onlarda. USB dəstəkləyirlər. Yəni, nisbətən sadə versiyalardır. Bluetoothları yoxdur onların. Bu modellər bu modellər ancaq flashkartla işləyir. Flashkart dəstəkləyirlər. Təxminən 2 saatda zaryadka saxlayır. Xatırladım ki, əziz izləyicilər, elektronika mağazasındayıq. Sədrət İticarət Mərkəzi 9-cu sıranın girişi. Sədrət İticarət Mərkəzindəyik. Elektronika mağazasındayıq. Bu da WhatsApp nömrəsidir burada. O məsəl üçün routerdir, F6. 2.4 GHz-li əhatə dairəsi genişdir. Tenna orijinal məhsuludur. Qiymətləri 35 manat dolların. Yəni optik routerlardır, fiber optik deyil, plus ADSL şəbəkə deyil. Sadəcə optik routerlardır. Bəli. Sonra bu modellər ADSL modemlərdir. O da 2.4 GHz-də yeni formada, 4-cü versiya modellərdir, yeni versiyalardır. Tenna'nın D301 modelləridir. Onların qiymətləri də yenə 35 manatdır. ADSL şəbəkələrdə işləyir. Yəni ki, bildiyimiz telefon xətti şəbəkələri ilə. Optik şəbəkələr üçün nəzərdə tutulmuyor. Bu da eyni sistem. Eyni məsul. O da switchlərdir. 5 portlu, 8 portlu switchlər var. Gigabit versiyaları var, megabit versiyaları var. Megabit deməli 5 portlu 20 manatdır, gigabit 5 portlu 25 manatdır. Sonra megabit 8 portlu var, onlar 20 manatdır. Gigabit 8 portlu var, onların qiymətləri də 45 manatdır. Bunlar da keçiricidir. Inbuilt access pointlər də var, divarın içində yerləşdirilir. Həm access point kimi istifadə oluna bilir, həm router kimi istifadə olunur. 5 GHz-lik versiyalar var, 2.4 GHz-lik versiyalar var. Onların yanındakılar da power injectorlardır. Hansı ki 48 volta qədər ötürücülüyü var. Yəni, ötürə bilir 48 volta qədər. Əziz izləyicilər, bu elektronika mağazası sizlərin yolunu göstərir. Ünvan Sədrət Ticarət Məqəzi, Şinliyyat Bazarı, sıra 9-un girişi. Burada da WhatsApp nömrəsi var. Hansısa məhsulun qiyməti qaranlıq qalsa, yəni bu nömrəyə atıb WhatsApp nömrəsini atıb, skinoj təlimini WhatsApp nömrəsini atıb, yəni qiymətini əl...